Tamam, mən arzu yaşar qızım. Aynen ofisi paylaşılan testimizin izahına birlikte baxaq. İki natural ədədin cəmi 20'dir. Bu ədədlerin hasili en az neçə olar? Baxaq, iki natural ədəddir. Toplaşaq 20 olar. Demek bu 1 ve 19 da ola bilər. 2 ve 18 bu şekilde yazıram. 3 ve 15, 3 ve 17, 4, 16, 5, 15, 6, 14, 7, 13, 8, 12, 9, 11 ve 10, 10. En az neçə ola bilər? Hər birinin hasilini tapaq. 1 vur 19, 19. 2 vur 18, 36, 51. Yəni arta-arta gedir. Deməli, burada 84, 91, 96, 99, 100. Bizdən ən az soruşduğuna görə hasil ən az neçə ola bilər? A variantı 19.